Evet. Hadi böyle. Bugünkü dersimiz olur. Dünya nakliyatının coğrafyası. Tabii ki buradan suallar gelir her il qəbula. Gəlin nəzər yetirək. Ümumiyyətlə, nəqliyyat vasitələri nəyə deyilir yoldaşlar? Siz bilirsiniz ki, xəritəni görə bilirsiniz mi qarşınızda? Dünya xəritəsini. Aha. Yoldaşlar, nəqliyyat vasitələri ümumiyyətlə istehsal və istehlak, həmçinin ictimai istehsalın müxtəlif sahələri, ölkələr və təbii ki, rayonlar arasında müxtəlif əlaqələri həyata keçirir. Bu əlaqələr təbii ki, həm sərnişin, həm də yüklərin daşınmasına görədir. Əhəmiyyətinə görə nəqliyyat maddi istehsalat sahələri, yəni arasında sırasına görə, yəni həcminə görə üçüncü yeri tuturdu. Bu sahə ölkə arasında ölkələr arasında coğrafi əmək bölgüsü əsasında təşkil edilir. Yəni, təbii ki, məhsul mübadiləsi, daşınması nəqliyyatın hesabına həyata keçirilirdi. Dünyadakı yük və sərnişin daşımalarının coğrafiyasında fərqləri var. Yük və sərnişin dövriyyəsinin 75-80 faizi inkişaf etmiş ölkələrin, yəni ABŞ və Kanada, Qərbi Avropa, Yaponiya, Cənubi Koreya, Singapur, Avstraliya və Yeni Zelandiya, Cənubi Afrika Respublikasının payına düşür. Onlar bu sahədə, yəni söhbət inkişaf etmiş ölkələrdən gelir, yüksək texniki səviyyəsi ilə seçilirlər. İnkişaf etməkdə olan ölkələrdə son illərdə nəqliyyat sistemində müsbət dəyişikliklər baş versə də, çoxunda nəqliyyat iqtisadiyyatında illərlə geri qalmış sahəsi olaraq qalmaqdaydı. Bura Asiya ölkələri, Afrika ölkələri və Latin Amerikası ölkələrdir. Ən geri qalmış nəqliyyat şəbəkəsi isə qitə olaraq tropik Afrika regionundadır. Yoldaşlar, biz qeyd elədik ki, belə ölkələrdə nəqliyyatın bir və ya iki növü inkişaf etmişdir. Elmi-texniki inqilab dövründə nəqliyyatda xüsusi bir vasitə var. Konteynerləşmə. Yəni, yüklərin iri metal, belə deyim, qutularda daşınması nəqliyyatın əlbəttə ki, bütün növlərinin inkişafına təkan vermişdir. Yoldaşlar, nəqliyyat özü quru, yəni materiklər üzərində, su, okeanlar və çaylarda, hava nəqliyyatı, yəni təyyarələrlə olmaqla üç növə ayrılır. Quru nəqliyyatın əsasını üç vasitə. Təbii ki, bura birinci növbədə avtomobil, dəmir yolu və maye yüklərin daşınmasında istifadə olunan boru kəmər nəqliyyatı təşkil edəcək. Deməli, quru nəqliyyatın avtomobil, dəmir yolu və boru kəməri təşkil edəcək. Sərnişin daşımalarındakı payı, yəni əhalini bir məntəqədən başqa bir məntəqəyə çatdırmaqla payı 80%-ə çatan əsas nəqliyyat növü avtomobil nəqliyyatıdır. Yük və sərnişinlərin özlərinin hər ikisini qısa və orta məsafələrə daşınmasında böyük rol oynayır. Uzaq məsafələrə daşıma yanacaq sərfiyyatına görə əlverişli deyil. Bu nəqliyyat növü həm şəhərlərin daxilində, həm də şəhər ətrafı sərnişin daşımasına görə birinci hesab olunur dünyada. Yük daşımalarda yükləri hər bir avtomobil müvafiq olaraq qapıdan qapıya daşıması ilə əlaqədar əlbəttə ki, rolu get-gedə artmaqdaydı. Avtomobil yollarının uzunluğuna görə bütün yolların yarısı Amerika Birləşmiş Ştatları, Rusiya dövləti, bu hissədə Hindistan, Braziliya və Çin, bir də inkişaf etmiş Yaponiyanın payına düşürdü. Biz qeyd edəcəyik yoldaşlar, təbii ki, elmi-texniki inqilab dövründə dəmir yol nəqliyyatının quru üzərində rolu bir qədər azalır və bunun səbəbi ilə avtomobil nəqliyyatının yük götürmə qabiliyyətinin qismən artması hesab olunurdu. Amma hələ də quru ərazilərdə uzaq məsafələrə, kontinentləri qərbindən şərqinə, şimalından cənubuna daha uzaq məsafəyə, xüsusən də yüklərin daşınmasında dəmir yol nəqliyyatının istifadə olunurdu. Uzaq və orta məsafələrə ağır yüklərin daşınmasında və şəhər daxilində isə sərnişin daşımasında öz əhəmiyyətini hələ də saxlayırdı. Dünyada dəmir yollarının yarıdan çoxu Amerika Birləşmiş Ştatları, Rusiya, həmçinin Çin, Almanya Federativ Respublikası, Hindistan və Braziliya dövlətləri, Avstraliya və Kanada dövləti, Fransa və Argentina Yaponiyanın payına düşürdü. Amerika Birləşmiş Ştatları
Qərbi Avropa, Yaponiya və Cənubi Koreyada, habelə Şərqi Çində dəmir yollarının sıxlığı bu yollarda sürət qatarlarının hərəkətinə görə xüsusi olaraq seçilirdilər. Biz qeyd edəcəyik, 20-ci əsrdə, daha doğrusu 21-ci əsrdə iri miqyaslı dəmir yolu layihələri həyata keçirilir. Uzunluğu 10.000 kilometr olan Böyük İpək yolu bərpa edilir. Bu dəmir İpək yoludur. Pekindən Avropa istiqamətində bir ucu ölkəmizdən də keçir. Bakı, Tbilisi, Kars dəmir yol xətti şəklində. Qərbi Avropada, Yaponiyada və Çin dövlətində sürət qatarları istismara buraxılır. Qatarların sürətinə görə dünyada fərqlənən ölkələrə biz deyəcəyik. Təbii ki, Fransa, İspaniya və Yaponiya xüsusi olaraq fərqlənir. Daxili sərnişin daşımalarında əsas yeri tutan bu sürət qatarları 500 km böl saata qədər sürətə malikdir. AB ölkələrinin çoxunda, dağlıq relyefə malik olan ölkələrdə və inkişaf etməkdə olan ölkələrdə dəmir yolları demək olar ki, yoxdur. Xarici iqtisadi əlaqələrdə üstünlük təşkil etmirdi. Çünki ada dövlətləri hər tərəfdən su ilə əhatələndiyi üçün dəmir yollarının hər hansısa bir istiqamətə çəkinməsi mümkünsüz hesab edirdi. Yoldaşlar, boru kəmər nəqliyyatına biz nəzər yetiririk. Quru üzərində boru kəmər nəqliyyatı başlıca olaraq neftin və təbii qazın hasilat və istihlak rayonlarının istiqamətində çəkilmişdir. Bu sahədə Amerika Birləşmiş Ştatları, Meksika, həmçinin biz deyə bilərik, təbii ki, Rusiya, bundan əlavə Orta Asiya, yəni Türkmənistan, Özbəkistan, Qazaxıstan və İran körfəzi, İran, İraq, Kuveyt, Səudi Ərəbistanı, Birləşmiş Ərəb Əmirlikləri, Bahreyn və Qətər dövlətləri. Həmçinin də Respublikamız, yəni Azərbaycan Respublikası xüsusi olaraq fərqlənirdi. Ən uzun boru kəmərləri MDB ölkələri, yəni Müstəqil Dövlətlər Birliyi, bundan əlavə Kanada, Amerika Birləşmiş Ştatları, yaxın şərq ölkələri, yəni İran körfəzində belə deyə yerləşir. Aralıq dənizindən müvafiq olaraq Əlcəzairdən İtaliya, yəni Apennin yarımadasına, yoldaşlar, Əlcəzair İspaniya, Aralıq dəniz üzərindən İspaniyaya qaz kəmərləri çəkilmişdir. Bunlar əlbəttə ki, maye, xam mal ehtiyatlarını boru kəmərləri ilə göndərilməsində geniş istifadə edilir. Və bir qeydiyyatda saxlayırsınız ki, nə qədər uzaq məsafəyə nəql olunursa, daşınma xərcləri bir o qədər daha yüksək hesab olunurdu. Yoldaşlar, su nəqliyyatı. Dəniz və daxili sular, çaylar, göllər və kanallar nəqliyyatından ibarətdir. Dəniz nəqliyyatı dünya yük daşımalarının həcminə görə, 62%-ə görə birinci yerdə durur. Gəmilərlə neft və neft məhsulları, mayeləşdirilmiş qaz, həmçinin xam mal baxımından daş kömür, dəmir filizi, boksit, meşə materialları və müxtəlif kənd təsərrüfatı, taxıl və şəkər qamışı bitkiləri, sənaye avadanlıqları, bura maşın və avadanlıq məhsulları uzaq məsafələrə daşınırdı. Bu daşımalar ticarət donanmaları həyata keçirirdi. Burada biz qeyd edirik ki, Amerika Birləşmiş Ştatları, Böyük Britaniya, Rusiya, Çin dövləti, Yaponiya, Norveç, ardınca deyəcəyik Yunanistan və Almaniya Federativ Respublikası, Fransa və Kanada dövləti, İtaliya xüsusi fərqlənir. Bunlarla bərabər inkişaf etməkdə olan ölkələrdən Qərbi Avropada Liberiya və Latin Amerikasında biz qeyd edəcəyik Panama dünyanın ən böyük ticarət donanmalarına malikdirlər. Liberiya və Panama digər inkişaf etmiş ölkələrlə müqayisədə bu siyahıda olma səbəbləri xüsusi olaraq fərqli hesab olunur ki, bu ölkələr bir sıra inkişaf etmiş ölkələrin gəmiləri daha çox gəlir əldə etmək və az vergi ödəmək məqsədi ilə məhz bu zəif ölkələrin bayraqları altında hərəkət etmələridir. Bu yolla daşınan yüklər üçün alınan haqq, yəni fraxt adlanırdı dəniz nəqliyyatında. Atlantik okeanının payı gördüyünüz kimi digər okeanlarla müqayisədə çox olsa da son zamanlarda Yaponiyanın, Cənubi Koreyanın, ASEAN ölkələrinin
Avstraliya, Amerika Birleşmiş Ştatları ve Kanada'nın qərb hissələrinin sürətli inkişafı Sakit Okeanın rolunu əhəmiyyətli dərəcədə artırmışdır. Dünyanın ən iri limanları Niderland, Qərbi Avropa Şimal Dənizində Rotterdam, Fransa'da Havr ve Marsel limanları, yoldaşlar, ABŞ'da Yeni Orleans, San Francisco ve Atlantik Okeanı sahilinde biz qeyd edəcəyik yoldaşlar. Boston, ABŞ ərazisi, Almanya Federasyonu Hamburg, Belçika'da deyəcəyik Antwerpen, Japonya'da müvafiq olarak Kobe, Nagoya ve Yokohama, Birleşmiş Arap Emirlikleri'nde Dubai, Rusya'da Baltik Denizi Sankt-Peterburg Limanı gördüğünüz gibi bakın bu hissededir. Vladivostok Limanı gördüğünüz gibi elbette ki Vladivostok Japon Denizi sahilindedir. Çin'de Şanghay, biz qeyd edəcəyik Şanghay, Hong Kong, bu hissede Guangzhou, Tsingtao ve Tainan limanları Çin'in esas limanları oldu. Busan limanı Cənubi Koreya için, London ve Liverpool limanları Böyük Britanya, Singapur limanı ise Singapura məxsus hesab edildi. Yolaşar, dəniz nəqliyyatını inkişaf etdirmək məqsədilə Panama, bakın bu hissedə Atlantik ve Sakit Okean arasında en kısa nəqliyyat yolu, Süveyş, Şimal Dənizi ve Baltik Dənizi arasında en kısa nəqliyyat yolu ve Kiel kanalı Almanya ərazisindən bu əraziləri əlaqələndirmək üçün çəkilmişdir. Dəniz sömlərinin biz qeyd edəcəyik ki, ən çox keçdiyi və daha çox yüklərin daşındığı boğazlara müvafiq olaraq Britaniya Fransa arasında La-Manş boğazı, bakın bu hissedə Cəbəlü-Tariq boğazı Afrika və Avropanın arasında Hörmüz boğazı İran körfəzindən çıxan yükləri üçün Hörmüz boğazı. Ardınca biz qeyd edəcəyik. Baxın bu hissədə Malakka boğazı Singapur olduğu bölgədə. Koreya və biz deyəcəyik Bosfor boğazları. Bu Koreya boğazı, bu da Bosfor boğazları. Dünyanın bir sıra ölkənin dəmir yolu gəmi-bərə nəqliyyatı inkişaf etmişdir. Belə nəqliyyat əlaqələri əsasən Avropada həyata keçirilir. Bura aiddir Bolqarıstan və təbii ki, deyəcəyik, Ukrayna dövlət arasında gəmibərələr Bolqarıstan və Ukrayna. Həmçinin biz qeyd edəcəyik Yunanıstan və İtaliya, Fransa və Böyük Britaniya, Almanya Federativ Respublikası və İsveç, Almanya Federativ Respublikası, Finlandiya dövlətləri arasındadır. Daha geniş yayılmışdır. Dəniz nəqliyyatından daxili yük daşımalardan geniş istifadə olunurdu yük daşımalarda. Bir ölkənin eyni dənizinin limanları arasında olarsa, biz buna kiçik kabotaj, təkrarlayıram. Yük daşımalar bir ölkənin eyni dənizinin limanları arasında olarsa, buna biz kiçik kabotaj deyəcəyik. Nümunə üçün biz burada deyə bilərik ki, deməli belə bir saniyə özür istəyirəm. Nümunə üçün deyə bilərik ki, Bakı Lənkəran, Bakı Liman şəhəri istiqamətində hərəkət. Müxtəlif limanlar arasında olarsa biz buna böyük kabotaj adı verəcəyik. Çay nəqliyyatı dəniz nəqliyyatı ilə müqayisədə nisbətən bahalıdır. Bu baxımdan Avropa ölkələri və Qərbi Avropa və Amerika Birləşmiş Ştatları habelə Çin xüsusi ilə fərqlənir. Avropada Almanya arasındakı Rhein, Oder, oradan başlayan Dunay, Elba, həmçinin biz deyəcəyik Volga, Dnepr Qaradənizə tökülən, ardınca Amerika Birləşmiş Ştatlarında Mississippi Meksika körfəzinə tökülən və Çində yoldaşlar, Çində Xuanxə və Yansız çay nəqliyyatı ən inkişaf etdiyi çaylardır. Daxili su yollarının inkişafında Volga Don kanalı ilə Azərbaycan, həmçinin Volga Baltik kanalları və Ağdəniz Baltik kanalları vasitəsilə çay limanları ilə deməli, dünya okeanına çıxmaq üçün müstəsna əhəmiyyət kəsb edirdi. Dünyanın ən iri çay limanları Almanya Federativ Respublikası ərazisi daxilində Duisburg və Rusiyanın Samara, Rusiyada Samaranı, Ukraynada isə Xersonu və ABŞ-da Saint Louis'i misal göstermek
Olardı. Dolaşarak edilirine. Deməli, hava nəqliyyatı. Dünyanın hava nəqliyyatına baxdıqda, hava nəqliyyatı ən yeni və ən bahalı, ən dinamik və ən az, belə deyim, sürətli inkişaf edən növ hesab olunur hava nəqliyyatı. Bu sahənin bahalığı onun coğrafi yayılmasında təsirsiz ötüşməmişdir. Şübhəsiz ki, bilirsiniz ki, avtomatlaşdırmalarda, deməli, həmçinin aviasiyalaşmalarda dünyanın inkişaf etmiş ölkələri xüsusi olaraq fərqlənir. Ölkələr üzrə Amerika Birləşmiş Ştatları, baxın bu hissədə, Rusiya, Böyük Britaniya, Yaponiya, Fransa dövləti, Çin, Almanya Federativ Respublikası və Kanada'da hava nəqliyyatından istifadə daha intensiv xarakter daşıyırdı. Dünyanın ən iri hava limanlarına misal olaraq göstərsək, bura aiddir. Deməli, Chicago şəhəri ABŞ-da, bura Hartsfield Jackson havalimanı. Yenə biz qeyd edəcəyik, təbii ki, San Francisco və Denver, Los Angeles, Dallas, Fort Worth limanı, New York şəhərində John Kennedy limanı, Atlanta'da O'Hara, bundan əlavə Tokyo limanı, Frankfurt, Almanya, Dubai, Birleşmiş Arap Emirlikleri, Şanhay, Çin devleti, Pekin, Çin'de, Hong Kong ve Guangzhou. Rusya'da Moskva şehri, Sankt Petersburg şehri, Cənub-Şərqi Asiya'da Singapur şehri. Burada Singapur şehrinde biz qeyd etdik Canqi Havalimanı, həmçinin London'da Heathrow Havalimanı, Fransa'da Paris şehrinde Charles de Gaulle Limanı, Hindistan'da Dehli şehrinde olacak Indira Gandhi Limanı, İstanbul şehrinde Atatürk Havalimanı ve İndonezya'da Jakarta'da Soekarno Hatta Havalimanı, Madrid İspanya, Milan İtalya'da bir tabii ki şehirlerinde iri havalimanları özlüydü. Kıtalar arası yani Avrupa'dan mesela Amerika kıtasına veya Amerika'dan Afrika kıtasına sərnişin taşımalarında hava nəqliyyatı birinci hesab edilirdi ve hava xətlərinin en büyük hissesi Atlantik Okeanı üzerinden uçurdu. Bir sıra ölkələrin aviya şirkətləri beynəlxalq əhəmiyyətli olub dünyanın əksər ölkələrində fəaliyyət göstərirlər dedik. Belə şirkətlərə British Airways, Böyük Britaniya şirkəti, bundan əlavə Japan Airlines, bura biz aid, Yaponiya şirkəti, Qatar Airways, təbii ki, Qatar'a məxsusdur. Turkish Airlines Türkiyəyə məxsusdur. Air France Fransa'ya məxsusdur. Bundan əlavə Lufthansa Almanya Federativ Respublikasına məxsusdur. Air France biz deyəcəyik Rusiyaya məxsusdur. Və bunu misal göstərmək kifayət edirdi. Hava nəqliyyatının daha çox uzaq məsafələrə təbii ki, sərnişin daşımasında, pots, rabitə və tez-tez xarab olan məhsulların daşınmasını istifadə edilirdi. Dünyada biz qeyd edəcəyik təbii ki, deməli, nəqliyyat vasitələrində, xüsusən də yük daşımalarda dünya nəqliyyatında paylar haqqında məlumat verək. Birincisi, yoldaşlar, biz buradan qeyd edirik. Deməli, nəqliyyatın sahibi strukturu faizdir. Birinci, yük daşımaların təbii ki, gəlin baxaq, ümumi azalma hissəsinə, yəni yük daşımalarda xüsusi payı çox olandan az olana doğru yük daşıma. Arkadaşlar, bildiyiniz kimi yük daşımalarda birinci yeri 62% tutur. Təbii ki, dəniz nəqliyyatı. İkinci yer müvafiq olaraq gəlir 16% dəmir yolu nəqliyyatı. Dəmir yolu. Sonra biz qeyd edəcəyik 11% təbii ki boru kəmər nəqliyyatı. Sonra müvafiq olaraq 8% avtomobil nəqliyyatı. Avtomobil nəqliyyatı. Və növbəti hissədə biz qeyd edəcəyik yoldaşlar 3% çay nəqliyyatı. Çay nəqliyyatı.
Deməli, yük daşımalarda yüklərin azalmazlığı, deməli, payının azalmazlığı nəqliyyat vasitələri. Birinci yerdə dəniz nəqliyyatı, ikinci yerdə quru üzərində dəmir yolu, üçüncü yerdə quru üzərində boru kəmər, sonra avtomobil və çay nəqliyyatı sıralanır. Keçdiyi sərnişin daşımasına görə fərqlənmə. Qalaşar, dünyada sıralama belədir. Birinci yerdə 71%-də gəlir avtomobil, sərnişin daşımaya görə. İkinci yerdə biz qeyd eləyəcəyik, təbii ki, 18%-də hava nəqliyyatı. Ardınca biz qeyd eləyirik 10%-də. 10%-də müvafiq olaraq dəmir yolu. Ardınca biz qeyd eləyirik 1%-də çay nəqliyyatı. Deməli, azalma payı belə oldu. Müvafiq olaraq sərnişin daşımasına payı belə azaldı. Avtomobil ilk yerdədir. Sonra hava, qitələr arası birinci olsa da, ümumi sərnişin daşımada ikinci yerdədir. Ardınca dəmir yolu, dəmir yolundan sonra təbii ki, çay nəqliyyatı gələcəyidi. Təbii ki, sərnişin daşımalardakı payına görə. Dünyada dəmir yollarının uzunluğuna görə fərqlənən ölkələr qrupuna biz nəzər yetirsək, burada əsasən birinci yeri tutdu Amerika Birləşmiş Ştatları, ikinci yeri Çin, üçüncü yeri Rusiya, dördüncü yeri Kanada, beşinci yeri Braziliya, yeddi Almanya Federativ Respublikası, Argentina, səkkizinci yeri təşkil edir, doqquzuncu yeri Avstraliya, onuncu yeri Fransa, on birinci yeri Yaponiya və verilənlərdən biz qeyd edəcəyik 12-ci yer müvafiq olaraq Cənubi Afrika Respublikası, 13-cü yer Ukrayna dövləti, 14-cü yer Polşa dövləti, baxın Ukraynanın şimalında Polşa dövləti, Meksika dövləti, İran dövləti, bundan əlavə İtaliya, təbii ki, biz qeyd edəcəyik dövləti, Böyük Britaniya, İspaniya və Qazaxıstan dövlətlərinin adını çəkdik ki, bunlar dünyada olan dəmir yolunun uzunluğuna görə fərqlənən ölkələr hesab edildi. Yollaşar, siz bilirsiniz ki, dünyada ən qısa avia reis Şotlandiyadan Vester və Praga Vester məntəqələr arasındadır. Bu məntəqələr arasında uçuşu Logan Air avia şirkəti təşkil edir və 2 dəqiqəyə həyata keçirir. Avia reis ən qısa və mütəmadi uçuş olan reis kimi Guinness-in rekordlar kitabına düşmüşdür. Bu oldu bizim sərnişin və yüklərimizin daşınması, yəni nəqliyyat amili. Belə.